Qubada tarixin izi ilə yaddaşımız gələcəyimizdə ikinci gənclər düşərgəsinin açılışı olub. Toplantı Gənclər və İdman Nazirliyi, Qərbi Azərbaycanın icması, Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyi, Asan Könüllüləri Təşkilatı və Bir Könüllü Tələbələrin Əməkdaşlığı İctimai Birliyinin təşkilatçılığı ilə baş tutub. Açılış tədbirində xalqımızın ümumilli mübarizəsinə çevrilmiş Qərbi Azərbaycana qayıdış ideyası uğrunda görülən işlərdən bəhs olunub, vurğulanıb ki, beynəlxalq ictimaiyyətin soydaşlarımızın ata-baba yurtlarından qayıtması istiqamətində düzgün məlumatlandırılmasında gənclərin aktiv iştirakı vacibdir. Gənclərin bilik və bacarıqlarının Qərbi Azərbaycandan deportasiya edilən soydaşlarımızın hüquqlarının bərpası uğrunda səfərbər edəcəklərinə inam ifadə olunub. Düşərgə çərçivəsində mövzu üzrə panel müzakirələr, məlumatlandırıcı sessiya, intellektual oyun və qrup işləri təşkil ediləcək. Həmçinin Qərbi Azərbaycan həqiqətlərindən bəhs edən foto sərgi və film nümayiş olunacaq. 12 gün davam edəcək. Bu artıq ikinci belə bir düşərgədir. Bugün dünyada gənclərin iki vacib vəzifəsi var, həmiş olduğu kimi. Keçmişdən gələcəyə transformasiya, biliklərin ötürülməsi, ənənələrin ötürülməsi, mədəniyyətin ötürülməsi. Və ona görə də bu kimi tədbirlər çox vacibdir.